Dalga TV-də çox fərqli, səmimi və dolu bir gün ortası. Gün ortası Zümrüdlə Dalga TV-də. Həftə içi 5 gün, saat 12-də. Deməli, İlşad Bağırova öz gəlini öldürüb? Danışırsan, sən? Oğuz elə adam deyil. Bahar, bilirəm, qəbul etmək çətindir. Həm də ki, sənin xoşun gələn adamdır ona görə. Başa düşdüm. Sən qısqancılığından belə eləyirsən. Sən Oğuzu pis çıxartsan da, sənlə mənim aram düzəlməz. Bahar, mən heç kimin adını çıxartmaq istəmirəm. Nə var, onu deyirəm. Yaxşı, ged özündən soruş. Gör, sevgilin nə deyəcək? Şəm özün bilirsən də. Sən bunların nəyə yol açacağını hiss eləmirsən? Nəsə olub ona?
Olmayıb Nadir. Heç nə olmayıb. Amma ola bilərdi. Sən nə vaxt belə vicdansız adam oldun? Ləman, mənim vicdanlı olacağım ən axırıncı adam var, o da sənin anandır. Ba, özün deyirsən də, ba, o mənim anamdır. Anamdır da, neyiniyə bilərik ya, nəyi dəyişə bilərik Nadir? Yaxşı, Ləman, bəs neyiniyək? Bu qədər adamın evsiz, eşiksiz qalmağına necə göz yumam, bax. Sənə kim deyir ki buna göz yuma, göz yuma. Ver məhkəmiyə, başqa şeylə, bilmirəm neyinə. Amma bunları eləmə, o yaşlı adam deyə başa düşürsən, qorxa bilər, başına nəsə gələ bilər, ona bir şey olsa mən neyini yerəm? Ləman, özün də bilirsən ki, ev qanunla onun adınadır. Məhkəməyə versək, haqlı tərəf odur, biz yenə haqsız çıxacaq. Bilirəm, bilirəm mən bunları. Onu məhkəməyə verməyək, başqa nəsə fikirləşək. Nə fikirləşək, nə fikirləşək? Sən səhv başa düşmüşsən. Nəyi səhv başa düşmüşsən? Dəniz qırağında əl-ələ tutmağınızı, bəlkə sizə gül dalım gətirir. Mən inanmaq istəmirdim. Deməli, o adam sənsən. Deməli, Humayi ailəsindən didərgin salan şərəfsiz sənsən. Əmi, biz belə olacağını fikirləşməmişdik. Bəs necə olacağını fikirləşirdin? Hə? Bu evlidir. Bir qələt eləmişsiniz, indi ikinci qələt eləyirsiniz. Hələ utanmırsınız bu qələtinizə, haq da qazandırırsınız. Niyə, Humay, niyə belə oldu? Niyə? Bacıma görə. Kəs! Kəs! İndiki münasibətin də bacın üçündür. Başa düş. Yuva yıxanın yuvası olmaz. Bunun yoldakı Nuray deyilə elədi. Axırı nə oldu? Nə oldu axırı? Başa düş, sənin elədiyin xəyanətdir. Haram həmişə adama şirin gəlir. Amma insan hər dəm öz istəklərinə qarşı çıxmalıdır. Evini dağıtdığın adamın ahı, ömrü boyu səndən olacaq. Gəl, gedək, Humay. Gəl, bu adamdan sənə xeyir gəlməyəcək. Gedək, mən sənə öz qızım kimi baxacam. Başa düş, sən səhv eləyirsən, Humay, səhv. Yox, əmi. Mən heç yerə gələ bilmərəm. Mən qərar verməyə sənin öz vicdanını bıraxıram. İnanıram ki, tezliklə sənin vicdanın sızıldayar. Onda qayıdıb evə gələrsən. Təəssüf ki, siz Çingizi buradan apara bilməzsiniz. Mən məsuliyyəti öz üzərimə götürürəm. Siz nə sənədlər varsa mənə verin, mən imzalayım, qardaşımı buradan apararam. Təəssüf ki, bu mümkün deyil. Niyə axı mümkün deyil? Çünki Zümrüd xanım Çingizi bura gətirəndə bütün sənədləri imzalayıb. Məsuliyyəti də öz üzərinə götürüb. Yəni? Yəni ki, Zümrüd xanım gəlməsə Çingizi buradan çıxara bilməzsiniz. Başa düşə bilmirəm axı, niyə mən sizə deyirəm ki, Çingiz mənim qardaşımdır. Çingizi bura Zümrüd xanım gətirib, məsuliyyət də onun üzərindədir. Uzun sözün qısası, siz məsələni Zümrüd xanımla həll eləyin. Amma məndən soruşsaz, Çingizin burada qalmağı məsləhətdir. Həkim də həmişə onda irəliləşi olduğunu deyirdi.
deyirəm, bu xumar mühafizənin yanından necə qaça bilib? Bucuna qədər qaça bilib, sən indi qaçmağa nə var? Yaxşı, indi necəyik? Diqqətli olacaq. O qadın çox təhlükəlidir. Mənə bax, o Feyli haradadır? Dispanserdə. Çingizin yanına gedib, ona görə gələ bilmədi. Heyf, o da əziyyət çəkmişdi. Sirazın da dalınca qaçdığımı çata bilmədim. Qorxuram ki, birdən o qadına nəsə eləyər. Nadir, sən niyə belə elədin? Ayana, nə edeyim? Başqa çarəm yox idi. Çarəm yox idi, heç nə eləməzdim. Daha başqasına niyə ziyan vururdun? O bizə ziyan vurur, fikirləşmir, amma biz fikirləşməliyik də. Fikirləşəcəyik. Sən bunu eləyəndən sonra bizim ondan fərqimiz nədir? Birdən ona nəsə olsaydı, biz niyə necəydik? Yaxşı. Bəs kumar? Qaçdı. Əyləş. Ana, atamla danışmağa gələcəksən. Mən sənin nə fikirləşdiyini bilirəm. Mən nə eləcəyimi bilmirəm. Bizdən cəsarətli olmaq, qorxmamaq deyil. Cəsarətli olmaq, qorxsan da addım atmaqdır. Əgər mən eləyə bilmirəmsə, sən fikirləşsən ki, sonra sən peşman olacaqsan. Qulaq as, sabahın başına bir iş gəlsə nə olacaq? Heç fikirləşmirsən? Peşman olmayacaqsan? Olacaq. İndi hansı qorxu güclüdür? Peşman olmaqdan qorxmağın, yoxsa addım atmaqdan qorxmağın? İşləyəm səni. Zümrüt. Çingiz deyir, onu öldürmək istəyirlər. Həkimdən şübhələnir. Hə, bilirəm. Mənə də deyib. Amma həkim deyir ki, normal haldır. Özüm bilirsən də, Çingiz xəstədir. Çingiz xəstədir, amma biz onu başqa həkimin yanına apara bilərik. Başqa bir yerə, orada da müalicəsini davam elətdirərik. Yox, apara bilmərik. Çünki həkim çox yaxşı həkimdir. Zümrüt, xahiş edirəm, məni başa düş. Çingiz mənim qardaşımdır. Mən bu vəziyyəti bilə-bilə onu orada qoya bilmərəm. Xahiş edirəm, gəl onu buradan çıxardıb aparaq başqa yerə. Ofa, sən də məni başa düş. Çingiz sənin qardaşındırsa, mənim də sevdiyimdir. Mən də istəmirəm ona nəsə pis bir şey olsun. Amma xahiş edirəm, qəbul elə. Çingiz xəstədir. Onun psixologiyası tamam pozulub. Yadında deyil, məndən də şübhələnirdi. İndi eyni şeyi həkimə eləyir. Ofa, onun xəstəliyi geri qayıdıb.
mənimlə bu fələyi bilməm iddias nədir. Vuruldu qəlbimə. Nazim, necəsin? Yaxşı deyilim. Umay'ı o şerefsizle gördüm. Ne kadar dil tüktüm. Geri ait gelme. Doğdun. Dediğine göre sebebin başa düşüp. Ama öyle değilse başka seflere yol açır. Biz indi ne yiyecek? Ben elimden gelen yerledim. Sen de danış olma. Başasın. Biz bu meseleyi halledelim. Sen nesin? Yaxşıyam. Sana sözüm var. Doğru. Deyirəm ki, belki gidiyor ora, köhnə evimize. Sen bilsen ki biz oraya geçsek, Nesim çıkıp gidecekti. Biz ona evi verip bir defa onu sevindirmişik. Bunda onu yarı yolda koymak bize yaraşmaz. Belki Nesim'inle danışasın. Bir yerde kalak. Nadir ateli pul tökür. Ben ona kıymırım. Hel olmağa yaxşıdır. Həm səhvlərini başa düşər, həm də mənim dediklərimi. Neçə gün əvvəl mənə şəkillə göndərmişdilər. Necə aldatdısa məni. Şəkli də biz göndərmişdik. İstədiyi hər şeyi öyrənəsən. Necə yəni? Siz göndərmişdiniz. Yaxşı. Əgər bu elə idisə, onda niyə bu barədə mənimlə söhbət eləmək istəmədiniz ki? Yox, söhbət eləmək istədik. İmkan olmadı. Həm də fikirləşirdik ki, danışsaq, onsuz da sən xumara inanacaqsan. Mən sizi başa düşürəm. Bağışlayın, Yusuf müəllim. Bir də xumarın əməlləri bunlarla qutarmır, ha? Bizim qəzaya düşməyimizə səbəb də o idi. Mən onu tutan kimi öldürəcəm. İndi tapa bilmədim. Ama tapdığım yerde öldüreceğim. Sirazi bir dakika. Öldürmek nedir? Sen bilsen onu öldürmenin özü de öldüreceksin. Yusuf Məlim. Xahiş edirəm. Sözümü kesme. Koy onu qanun tapsın. Cezasını da onlar versin. Yusuf Məlim. Benim yoldaşım benim atamı öldürür. Siz bilirsiniz bu ne demekdi? Yoldaşım, həyat yoldaşım. Heç özüm də bilmirəm, neyim.
Deməli, səhvimi başa düşmüsən. Humay. Qayıt gəl evə. Biz, ailən, Nazim əmin, səni qınamırıq. Bilirik, səhv eləmsən, səhvimin əzabını çəkirsən, hələ çəkəcəksən də. Amma qızım, qayıt evə. Bir müddət evdə qalarsan, heç yerə getməzsən, dediklərimizi eləyərsən, sonra inan, hər şey düzələcək, yavaş-yavaş. Düzələcək. Bacarmıram. Şəfqə xala, mən bacarmıram. Mən gərək sən ora qoymazdım. Qoymazdım. Dedim, uşaqdır. Anasız qalmasın. Nə biləydim ki, belə olacaq. Şəfqə xala, çox sağ olun. Sağ olun ki, məni başa düşürsünüz. Amma nəyə desəz and verə bilərəm ki, əlimdən heç bir şey gəlmir. Ona görə qayıt evə. Sən orada qaldıqca ona daha çox bağlanırsan. İnan mənə. Necə eləyə bildin bunu? Nəyi? Neynəmişəm ki? Özü bilməməzliyə vurma da. Ailə ilə olan planlarımı deyirəm. Bunu kim dedi sənə? Düz imiş, hə? Mən də Cavada inanmamışdım. Özüm belirlədim ki, deyəsən səhvdir, yalan deyirsən. Küsəsən məndən, amma deyəsən ki, bu söhbət səhvdir. İnanmışdım, mən sənə. Güvənmişdim sənə. Sən demə, sənin bura gəlmə səbəbin başqaymış. Ayla ilə olan məsələm, mənim sənə olan münasibətə heç bir əlaqəsi yoxdur. Oğuz, bəsdir! Qardaşımın həyatını görürsən, mənimlə münasibətinin yaxşı olmağını istəyirsən? Yox, Bahar. Tomris, Tomris! O qız səni işə götürdü, tanımadan, bilmədən. Amma sən... Bahar, mən açıqlaya bilərəm, Bahar. Nə açıqlaman lazımdır, nə də mənə sənin kimi adam lazımdır. Bahar, bir qulaq as mənə, Bahar! Danışdın. Ofeliya cavab verdi, həkimlə danışdın. Ofeliya bir şeydi də. Atamız da yoxdur.
Anamızda yoktu. Bir kardeşim var senin. Benim ölmeyeme göz yumacaksan Ofelia, kaç edeceğim, koyma beni öldürsünler. Danış daha. Çingiz bağışta beni, ben hiç ne diyeyim bilmiyorum. Hiç ne diyeyim bilmiyorum, bağışta. Ofelia, beni burada koyup gidersen, kaç edeceğim, beni koyup gitme. Çingiz ben, benimle hiç ne gelmiyor, bağışta beni. Bağışta. Gitme Ofelia. Gitme. Əmimin dedikləri mənə də pis təsir edir. Əmim deməsə də biz özümüz əvvəldən fikirləşməli idik. Yaxşı, Humay, xahiş edirəm. Özümü biraz ələ al. Bacarmıram. Başa düşürsən, bacarmıram. Özümü ələ alı bilmirəm. Biz ən başından bu işə başlamamalıydıq. Bilirsən nə qədər adamın ahını almışıq? Başa düşmədim, nə demək istəyirsən ki? Onu demək istəyirəm ki, alınmır, bacarmıram. Bəlkə də başqa var, başqa yerdə üzə gəlsəydi, hər şey başqa cür olardı. Rəvan. Rəvan. Biz ayrılmalıyıq, başa düşürsən. Nə gözəldir duya bilmək ürəyinin səsini, görə bilmək gözlərindən o sevinç izini. Yaşadaq gəl, qoruyaq bu ömür səhifəsini. Tomris, acaq, sənlə bir şey danışmalıyam. Danış. Buyur. Bilmirəm, amma necə başlayayım. Ay Bahar, sən həmişə mənlə danışanda niyə çəkinirsən? Biz dost deyilik. Bu elə mövzudur ki, çəkinməliyəm. Ay qız, de görüm, nə olub, ürəyimi partlatma. Sənin İlkin barədə bildiyin hər şey yalan imiş. Yəni ki, sənin pulva göz dikməyi, səndən istifadə eləməyi, sonra o A hərfli klon, yəni hamısı yalan imiş. Bu necə ola bilər axı? Bunların hamısını ayrı eləyib. Sizin ayrılmağınıza səbəb ayladı. Thank you.
Tomay. Ha, kim düzdü? Yo, narahat olmayın. İstədiyiniz kimi olacaq. Ha, yox. Yox, yox, qoymaram. Qoymaram Ofe dediyi kimi olsun heç vaxt. Əlbəttə. Çingiz oradan çıxa bilməyəcək. Qorxma mənəm. Səni qorxudan nadir gələymiş. Narahat olma, qoymayacam səni nəsə eləsinlər. Bundan sonra burada, sənin yanında qalacaq. Dalğa TV-də çox fərqli, səmimi və dolu bir gün ortası. Gün ortası Zümrüdlə Dalğa TV-də. Həftə içi 5 gün, saat 12-də.